Azərbaycanda hansı hallarda 16-18 yaşlı yeniyetmələrə COVID-19 əleyhinə Pfizer peyvəndinin vurulacağı məlum olub. Bu barədə Oxu Azın sorğusuna cavab olaraq Səhiyyə Nazirliyindən məlumat verilib. Bildirilib ki, yaşı 16-18 olan xaricdə təhsil alan və xroniki xəstəlikdən əziyyət çəkən yeniyetmələr peyvənd olunacaqlar. Qeyd edək ki, Səhiyyə Nazirliyinin yaydığı məlumata görə, Azərbaycanda istisna hallarda 16-18 yaşlı yeniyetmələrə COVID-19 əleyhinə Pfizer peyvəndi vurulacaq.